Yox, Vadim Abdullayev idi bu, özür istəyirəm. Coşqun Dünyev, Coşqun Dünyev irəli gəlməkdə çoxsa daxil oldu Coşqun Dünyev. Oyundan edir, Rav Cabbarov fitil səslənir və əks istiqamətə. Sarı vərəqə Coşqun Dünyevə, hakimi yəqin ki, aldatmağa yönəlik hərəkətə görə, simulasiyaya görə sarı vərəqə göstərir Rav Cabbarov və təkrarı izləyəcəyik oyunun 67-ci dəqiqəsində Coşqun Dünyev başını tutub. Gəlin, baxaq burada nə baş verdi.